Selamlar dostlar, yenə bir PUBG Mobile videosuyla karşınızdayıq. Bugün dostlar yenə yanımda qardaşım Yusif var. Salam Yusif, necəsən? Salamlar dostlar, salam Hüseyin. Bu günləri qardaşımla çoxdandır atmadığım VS atacağım dostlar. 1-2 il əvvəl atmış, yəni 1-2 dən VS videomuz olub. Dostlar, bu arada like atmağı, abunə olmağı unutmayın. Çoxdandır dostlar PUBG videosu gəlmirdi. Dostlar, bu arada UZ-lərinizi bizdən almağı unutmayın. WhatsApp nömrəsi 055-218-46-40 nömrəsinə yazıb UZ-lərinizi bizdən ala bilərsiniz. Brawl Stars, PUBG, Free Fire və daha çox vs. oyunlarımız elmaslarınızı, UZ-lərinizi, TikTok jetonlarınızı ala bilərsiniz. Burada M4 VS satırıq. Dostlar, burada Yusuf'un səsi tümüydən gələcək. Ooo, qəşəng. Qaqa, aim də. Dostlar, hələ də aim ölməyib. Headshot. 2-0. 2-0 başlamışıq. Ay, baga girdim ya orada. Oradaki düğmeye. Yusuf, tüyümünü at. Headshot'ı var. Zayıf. Ağıllı ol ha Yusuf. Reloading. Ağı dasaksan da Yusuf, böyle deyirsən ki. Cover me. Oo, tapanca oynan. Qəşəng oynan. Qəşəng oynadı. Dostlar, hələ də bu dəqiqəyə qədər like atmamışsınızsa bir dənə like yapışdırın. Güvənirik dostlar. Yat aşağı Yusuf, zəyif. Dostlar, burada hansımız daha yaxşı oynayırıq onu da yorumlarda bildirməyi də unutmayın. Oo, bu tərəfdəymiş. Məndən qəşəng bir hasar var. Oo, qəşəng. Cover me. Hələ ki 100 fərq atmışam. Reloading. Target down. Yat aşağı Yusuf, zəyif. Oy. Hələ bilim yerinə qayıdacaq ona görə. Hələ ki 6-3-dür. 3 fərq atmışam. Gördüm onu bir az hasar. No mercy. Oy, canım az qalmışdı dostlar. Cover me. Göstərmirəm. Ayda, geri göstermezdim. 61 hasar vermişim. Göster Yusuf. Uyyy, süper. Bobas vurdum. Reloading. Ayda! Sen Yusuf zayıf. Bura gel. Reloading. Hayda, gizlendi, full gizlendi. Haydi. Kaç
sıra dostlar görürsünüz ancak kaçı kaçı oynayır. Yat Yusuf yat. Emoji çeker bir tane. Ağırlı ol da iyisi. Yusuf Vine'de headshot'a bak. Ne demiştin? Kaşıyan beynimde bir tane taktika var. Süper. Dostlar Yusuf zayıftı. Zayıflı be. Oynayan mısınız? Yusuf ağla. Kışkırır dostlar zey. Ayda çok pis oynadım. Çok pis oynadım. Zayıf demeyle değil kardeşim, şota bak şota. Bomba atmak yoktu da Yusuf. Ya. Oğlum ne kadar kışkırıyor, kulağım battı. Orada. İyi battım. Of, 3 headshot. Yat da Yusuf yat oynayan mısın? Oy. Ne var ne var yumruk atır. Tav olsaydı tav alıyordu mi? Oy. Ay canım azdı. Gördüm. Yat da Yusuf yat. 14-8 dostlar. Cevap revanşa gelip de. Yani ben bilir ki uda bilmeyecek ama. Oyda kış oynadı. Yusuf uzatsan da yani. İstersen indiden quit at. 3 headshot dostlar. Blue team victory. Yusuf dostlar quit attı. Gördüğünüz gibi 15-9 quit attırdım. Mükemmel bir oyun dostlar. Hakikaten. Ne oldu Yusuf? Seyir. Aa, oyunda bug var e. Ne bug'ı? A bug var oyunda. Dostlar bahane yüklenir. A, bahane yüklenir. 100% bahane yüklenir. Onu gibi deneyebilirim 4. Gel. Onu da Yusuf başka videoda atarıq. Ay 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 gel. Ay Yusuf deyirəm videodu. Dəli deyə uşaq. Yarın sonra atarıq da. Ay 10 dəqiqəli video olur gəl de deyirəm. Ay M24 videosu olmur da Yusuf kompüterin zaratkası da azdı. Ay zaratı uşaqdalı mı? Yine de uşaqdalı mı? Ay kompüterin zaratkası da azdı. Az zaratkası. Uşaq. Sensən uşaq. Dostlar gördüğünüz kimi uttum bunu. İndi de gel bahane yükleyir. Ümit varam ki. Ne bak ya. Sayılmır dostlar bu. Ne de sayılmır. Dostlar bu arada kim pusub, kim pusmayıb, kim açıq oynayıb, kim açıq oynamayıb. Orada bildirə bilərsiniz. Mən pusmamışam heç. Mən hatta info da atırdım. Sən atmırdın heç. İnfo attığı ve seçilmirdim ben. Mən atırdım həmişə info. Həmişə dedim ki, 2 dəfə atmışam. Nəsə dostlar, videomuzu bəyəndinizsə like atmağı unutmayın. Gördüyünüz kimi də burada ağlayır.
Deyirsiniz ki, deyim M24 videosu da atar. Eğer dostlar bu VS videosunu beğensəz, M24 veya da başka cəzalı videolarda eləyə bilərik. M24 cəzalı olacaq. Bəli dostlar, cəzalı olmasını da istəyirsinizsə, bildirə bilərsiniz. Dostlar, yenə də təkrarlayıram, mucizələrinizi də bizdən almağı unutmayın. 055-218-46-40 nömrəsinə WhatsApp üzərindən yazsanız. Cevap verəcəklər 5 dəqiqə ərzində. Sonra sizə şablon atacaqlar. Siz oradan qiymətləri bəyənsəz, üzərinizə götürürsüz. Gözəl-gözəl işlədirsiniz dostlar. Sağ olun. Özünüzə yaxşı baxın. Bay-bay deyin dostlar. Zəifə. Bay-bay. Uduzdu nə Yusif? 15-9'da. 15-9'da. Boyun bağ var deyirəm. Sağ olun dostlar.